Çində baş verən güclü zəlzələ nəticəsində ölənlərin sayı 100-ü ötdü. Yola təhlükə saçanlar, narkotik maddələrin təsiri altında avtomobil idarə edənlər saxlanıldı. Bakıda çox mərtəbəli yaşayış binasında yanğın oldu. Rumıniyada internat məktəbində divar uçdu, ölən və yaralılar var. Avropa İttifaqı Rusiyaya qarşı 12-ci sanksiya paketini qəbul etdi. İctimai televiziyada İTV Xəbər efirdədir, studiyada Ayşən Hüseynovadır. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Çinin Qansu əyalətində 6,2 bal gücündə zəlzələ baş verib. Nəticədə 100 nəfərdən çox insan həyatını itirib, yaralılar var. Təbii fəlakətin baş verdiyi ərazidə evlərə və infrastruktura ciddi ziyan dəyib, su və elektrik enerjisi kəsilib, yollar isə dağılıb. Çində dağıdıcı zəlzələ baş verib. Ölkənin şimal-qərbində, Qansu vilayətində baş verən 6,2 bal gücündə zəlzələ nəticəsində ölən və xəsarət alanlar var. Minlərlə ev ya zədələnib, ya da ümumiyyətlə dağılıb, elektrik və rabitə xətləri sıradan çıxıb. Rəsmi mənbələrin verdiyi məlumata görə, fəlakət nəticəsində 111 nəfər ölüb, xəsarət alanların sayı isə 300-ü keçib. Zəlzələ nəticəsində 397 nəfər yaralanıb, onlardan 92-si ağır, 98-i orta, 207-si isə yüngül xəsarət alıblar. Hazırda zərər çəkənlərin müxtəlif tibbi müəssisələrdə müalicələri davam etdirilir. Zəlzələ barədə məlumat daxil olduqdan dərhal sonra hadisə yerinə xilasedicilər, tibbi yardım briqadaları, yanğın söndürənlər, polis cəlb olunub. Ərazidə axtarış xilasetmə işləri davam etdirilir. Ölü və yaralı sayının artma ehtimalı böyükdür. Təbii fəlakətlə əlaqədar ikinci dərəcəli fövqəladə vəziyyət elan edilib. Hazırda 19 xilas etmə qrupu və 99 təcili yardım maşınının iştirakı ilə əməliyyatlar həyata keçirilir. Bütün əyalətdə tibbi personal tam səfərbər edilib. Zərər çəkənlərin müayinə və müalicəsi, psixoloji dəstək ilə yanaşı suyun keyfiyyətinin yoxlanılması, baş verənlərlə bağlı maarifləndirmə işləri aparılır. Yeri gəlmişkən Çin sədri Xi Jinping insan etkisinin artmaması üçün axtarış xilas etmə işlərinin sürətlə və dəqiqliklə aparılmasına göstəriş verib. Qansu vilayətində axtarış xilas etmə işlərinə 600-ə yaxın canlı qüvvə, 100-ə yaxın texnika, habelə xüsusi təlim keçmiş itlər cəlb olunub. Əsas dağıntı Qansu vilayətinin Cişişan rayonunda qeydə alınsa da, yeraltı təkanlar qonşu Çinhay vilayətində də hiss olunub. Bəzi tikililərə ziyan dəyib, binaların divarlarında çatlar əmələ gəlib. Bölgədən keçən dəmir yol xətlərində qatarların hərəkəti dayandırılıb. Yasamal rayonu Əsəd Əhmədov küçəsindəki 16 mərtəbəli yaşayış binasının zirzəmisində fəaliyyət göstərməyən və təmirsiz qeyri-yaşayış obyektində yanğın baş verib. Nəticədə gözətçi otağı və ümumi sahəsi 120 kvadrat metr olan obyektdə müxtəlif tullantılar yanıb. Hadisə yerinə yanğından mühafizə bölmələri cəlb olunub, yanğın qısa müddətdə söndürülüb. Sakinlər təxliyə edilib, xəsarət alan yoxdur. Gəncədə yol hərəkəti qaydalarını pozan sürücülər saxlanılıb. Onlar tibbi müayinədən keçirilib və məlum olub ki, avtomobili narkotik vasitənin təsiri altında idarə ediblər. Bundan başqa bir qrup gəncin avtomobillərinə konstruksiya dəyişikliyi edərək digər sürücülərin hərəkətinə təhlükə yaratdığı məlum olub. Onlar saxlanılıb və barələrində qanuna müvafiq tədbir görülüb. Bakının Binəqədi rayonunda iki avtomobil toqquşub, hadisə Ziya Bünyadov prospektinin köməkçi yolunda Azadlıq prospekti ilə kəsişmədə qeydə alınıb. Eyni istiqamətdə hərəkətdə olan mini avtomobillərindən birinin sürücüsü kəsişmədə digərinin hərəkət zolağına daxil olmaq istəyib. Bu zaman qəza qaçılmaz olub. Hadisə nəticəsində bir nəfər xəsarət alıb. Əraziyə cəlb olunan polis əməkdaşları avtomobillərin cərimə meydançasına yerləşdirilməsini təmin ediblər. Qəzanın səbəbləri araşdırılır. ...35 yol nəqliyyat hadisəsi, 23 ölü, 40 yaralı. Bu, təkcə son bir həftənin statistikasıdır. Belə görünür ki, mütəmadi olaraq sürücülərə edilən çağırışlar qəzaların qarşısını ala bilmir. Yüksək sürət və ehtiyatsızlıq.
Bəzən gedəcəyimiz yerə daha tez və ya vaxtında çatmaq üçün avtomobilin sürət həddini artırırıq. Bu zaman edilən kiçik bir nöqsan bizi gedəcəyimiz yerdən başqa öz həyatımızdan da edir. Amma qəzalara səbəb təkcə yüksək sürət də deyil. Yorğun yuxulu halda nəqliyyat vasitəsinin idarə olunması, manevr qaydalarının pozulması və yol hərəkətinin ən müdafiəsi iştirakçıları olan piyadaların onlar üçün nizamlanmayan yerlərdən istifadə etdikləri üçün sonda da xoşa gəlməz hallar baş verir. Mütəxəssislər deyirlər ki, nəqliyyat vasitələrindən istifadə edərkən ara məsafəsini qorumamaq eyni zamanda yola nasaz avtomobillə çıxmaq da qəzaları qaçılmaz edir. Bundan başqa bəzi sürücülər xüsusi texniki vasitələr yaxınlaşdığı zaman sürət həddini azaldırlar və digər xüsusi texniki vasitəyə qədər də sürət həddini yenidən qaldırırlar və aparılan təhlillər nəticəsində görürük ki, baş verən qəzaların bir çoxu iki xüsusi texniki vasitə arasında sutkanın qaranlıq vaxtı baş verir. Bu səbəbdən Baş Dövlət Yol Polisi İdarəsi qəza hallarının minimuma endirilməsi üçün sürücülərə çağırış edir. Onlara yol hərəkəti qaydalarına ciddi riayət etmələri tövsiyə edilir. Əks halda yolda baş verə biləcək kiçik bir səhv böyük təhlükəyə yol aça bilər. Bənövşə Nazim qızı, Sərxandaş Dəmirov, Elmira Seyfəddin qızı, İTV Xəbər. Təbəqələşmə, maddi vəziyyətə görə fərqlənmə. Bütün bunlar ta qədimdən bəri şahid olduğumuz reallıqlardır. Bəzənsə insanların başqalarından üstün görünmək istəyi hətta onlar dünyadan köçdükdən sonra da davam etdirilir. Əməkdaşımız Maya Sabir qızının məzar daşları ilə fərqlənən qəbristanlıqdan hazırladığı reportajı izləyək. Dağlarla əhatələnmiş bu ərazi ilk baxışdan açıq hava altında incəsənət muzeyinə bənzəsə də əslində bura qəbirsanlıqdır. Tarixi isə 12-ci əsrə gedib çıxır. Qaradağ ərazisində yerləşən bu qəbirsanlıq ilk dəfə ziyarətə gələnləri öz məzardaşları ilə heyrətləndirir. Əlalvan rəngə boyanmış məzarlar ilk baxışdan qəribə görünsə də bir o qədər də diqqət çəkir. Qeyd edim ki, 500 illik tarixə malik olan bu qəbirsanlıq Sofi Həmid türbəsinin yanında yerləşir. Gözümüzə fərqli görünən bu məzarların əslində hərəsinin öz mənası var. Uzun illərdir ziyarətgahda gözətçilik edən Elçin Məmmədov deyir ki, baş daşlarında çəkilmiş rəsimlər dəfn olunmuş şəxslərin maraq dairələrinin və ya peşələrinin göstəricisidir. O ki, qaldı daşların üzərində həkk olunmuş meyvə fiqurlarına. Onlar da onunla bağlıdır ki, kimsə gətirir bu canlı təbii meyvə qoyurlar üstünə. Onlar da xarab olur, qurd quş yiyir. Ona görə də o daşdan düzəldirlər ki, o üstündə həmişə bir netin bir şey kimi də bir suniyer kimi zad bir nəsə qalsın. Yağışda onun üzünə su yığılır və quşlar da gəlir orada su, o da bir suavdır. Maraqlısı budur ki, bu qəbirdaşlarının hələ də sifariş edənlər var. Ustası isə Məhəmməd kişidir. Rəngli məzar daşlarına sifariş edənlər var mı? Olur, bəli, var. İndi də var, hal-hazırda da olur. Var da, əsasən üstünlük verirlər daşı rəngləmək üçün. Bu axır zamanlarda da, məsələn, kimsə buruqda işləyib və yaxud şofirdir, nəsə, hansısa bir sənətin yiyəsidir. Ona, məsələn, aşıqdırsa, ona görürsən ki, kəmanca, dəv, məsələn, saz düzətdirirlər daşın üstündə. İndi hamısı müasirləşib, yeni, məsələn, daşlar istəyirlər. Amma bizim qədim tarixi daşlar azdır, həddindən artıq azdır. Bəs görüntüləri ilə diqqət çəkən bu cür qəbir daşları İslam dini cəhətdən necə xarakterizə olunur? İstər bu baş daşı olsun, istər sinə daşı olsun. İslam nöqtəyi nəzərindən düzgün deyildir və bu ondan irəli gəlir ki, insanlar ölüm probleminə düzgün münasibət bəsləmirlər. Bununla mübarizə aparmaq lazımdır. Hər şeydən əvvəl biz əsas diqqətimizi maarifləndirici tədbirlərə verməliyik. Qeyd edək ki, Sofi Həmid türbəsi yaxınlığındakı qeyri-adi məzarları o dövrdə yalnız varlı ailələrin nümayəndələri sifariş verib. Bununla da həmin vaxtda varlı və kasıb məzarları bir-birindən seçilib. Maya Sabir qızı, Namiq Ağayev, İTV Xəbər. Son 24 saat ərzində Qəzzada 151 nəfər ölüb. Bu barədə Anklavın Səhiyyə Nazirliyi məlumat yayıb. Bura İsrail ordusunun Qəzza zolağının şimalında ateşə tutduğu Cəbəliyə qaçqın düşərgəsində ölənlər də daxildir. İsrail ordusunun sözçüsü Daniel Hagari isə Həmas tərəfindən saxlanılan yaşlı girovların son görüntüsünü cinayətkar terror videosu kimi xarakterizə edib. Bu arada İsraildə səfərdə olan Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin həmkarı Yoav Qalantla birgə mətbuat konfransı keçirib.
keçirib. Pentagon rəhbəri ölkəsinin Həmasa qarşı əməliyyatda İsrailə dəstəyini davam etdirəcəyini vurğulayıb. İsrailin müdafiə naziri Yoav Qalant isə Həmasa qarşı əməliyyat tədbirlərinin bütün məqsədlərə tam nail olunana qədər davam edəcəyini bildirib. Dronlardan və pilotsuz uçuş aparatlarından istifadə Rusiya-Ukrayna müharibəsinin gedişatına əhəmiyyətli dərəcədə təsir göstərir. Bəs Kiyev dron hücumlarından necə qorunur? Ağ örpəyə bürünən paytaxt Kiyev yaxınlığındakı çayda hərbi gəmi görünür. Onun əsas işlərindən biri Rusiyanın istifadə etdiyi şahid və digər dronların məhv edilməsidir. Buça şəhərinin adını daşıyan gəminin ekipajı tez-tez üzləşdikləri ssenarini təkrarlayırlar. Şahid, uçuş hündürlüyü 100 metr, məsafə 1 kilometr. Məqsədli istiqamətləri qəbul edin, göstərişlər qeydə alınıb. Dron hücumu barədə xəbər gəldikdən sonra zamanla yarış başlayır. Hər saniyə vacibdir. Gəmi heyətinin manevr qabiliyyəti və cəldliyi vəziyyətin gedişini dəyişə bilər. Digər amillərə gəlincə... Bu qarşımıza qoyulan vəzifədən və gəminin harda olduğundan asılıdır. Həmçinin silah növü də rol oynayır. İri çaplı zenit raket artilleriyası və digər silah istifadə oluna bilər. Hazırda Dnepr çayında məhdudiyyətlər qüvvədədir. Yalnız hərbi gəmilər sərbəst üzür. İqtisadi cəhətdən mühüm rol oynayan mülki gəmilər isə ancaq xüsusi icazələrlə bunu edə bilərlər. Çünki dron müharibəsi dövründə hər bir gəmi potensial hədəfə çevrilir. Necə və hansı nöqtələrə uçmaq üçün şahid əvvəlcə proqramlaşdırılır. Bu dron tamamilə avtonom şəkildə hərəkət edir. Hər an istiqamətini dəyişə bilər, lakin biz də bir yerdə dayanmırıq. Müharibənin ikinci qışı gəlib, döyüşlərin tempi isə nəinki azalmayıb, əksinə dron hücumlarının sayı xeyli artıb. Dronlar müharibənin gedişatını xeyli dəyişib və hazırda döyüşlərdə mühüm rol oynayır. Üstünlük əldə etmək üçün tərəflər tez-tez taktikanı dəyişməli olur. Bəs niyə dronlar müharibənin ayrılmaz hissəsinə çevrilib? Dronlar artilleriyadan istifadə etməkdən qat-qat ucuzdur. Bir mərminin qiyməti təxminən 2-3 min dollardır. Dronun qiyməti isə 500-600 dollar təşkil edir. Hücum dronları ilə yanaşı kəşfiyyat pilotsuz uçuş aparatlarda tətbiq olunur. Nəticə üçün həmin dronlara qarşı xüsusi avadanlıqdan istifadə etmək lazımdır. Həmin texnikanın çatışmazlığı ilə üzləşən Ukrayna ordusu problemi digər yollarla həll edir. Mütəxəssislər hesab edir ki, dronlar digər ölkələr arasında döyüşlərdə istifadə olunsa da, Rusiya-Ukrayna müharibəsində yeniliklər tətbiq edilib. Gələcəkdə oxşar taktikalardan istifadə isə istisna olunmur. Avropa İttifaqı Rusiyaya qarşı 12-ci sanksiya paketini qəbul edib. Almaz paketi adlandırılan yeni sanksiyalar yanvarın 1-dən etibarən Rusiyadan almazın birbaşa və ya dolayı yolla idxalına, köçürülməsinə qadağa qoyur. Qadağa Rusiya mənşəli və ya Rusiya ərazisindən tranzit yolu ilə 3-cü ölkələrdə emal olunmuş qiymətli daşlara şamil ediləcək. Ümumilikdə siyahıya 61 nəfər, o cümlədən 86 şirkət və təşkilat daxil edilib. Paragvayın Takumbu həbsxanasında məhbuslardan birinin digər cəza çəkmə müəssisəsinə köçürülməsi zamanı ixtişaş yaşanıb. Hadisə nəticəsində biri polis olmaqla azı 10 nəfər öldürülüb. 36 hüquq mühafizə orqanı əməkdaşı yaralanıb. Bu barədə ölkənin hakimiyyət orqanları xəbər yayıb. Əməliyyat nəticəsində həbsxanada cinayətkar şəbəkə yaratmaqda ittiham edilən narkotik kartelin lideri başqa cəza çəkmə müəssisəsinə köçürülüb. Qeyd edək ki, Takumbu həbsxanası 10 illiklər ərzində cinayətkar qrupların hücumlar planı və narkotik vasitələrin paylandığı mərkəzə çevrilib. Rumıniyanın mərkəzində internat məktəbində divarlardan biri uçub. Hadisə nəticəsində bir nəfər ölüb, 3 nəfər yaralanıb. Əraziyə təcili yardım briqadaları cəlb edilib. Rumıniya prezidenti Klaus Yohannis faciə nəticəsində həlak olanların ailələrinə başsağlığı verib. Thank you.
Husilərin artan hücumları səbəbindən bir çox iri şirkət qırmızı dəniz vasitəsilə daşımaları dayandıracağını bildirib. Mütəxəssislərin fikrincə, artıq qlobal nəqliyyat bazarı iştirakçılarının 60% bu marşrutdan imtina etməyə məcburdur. Bu isə xərclərin artmasına gətirib çıxaracaq. Belə ki, daşıyıcılar Bab el-Məndəb boğaz əvəzinə Afrikanın cənubundan keçən daha uzun marşrutdan istifadə etməli olacaqlar. Nəticədə səyahət təxminən 10 gün daha uzun çəkəcək. Qeyd edək ki, üsyançı husilər artıq bir müddətdir ki, Həması dəstəklədiklərini bəyan edərək pilotsuz təyyarələr və raketlərdən istifadə etməklə İsrailə gedən gəmiləri hədəf alırlar. Buenos Aires'dəki binalardan birinin üzərində Lionel Messi'nin təsviri yaradılıb. Azarkeşlərin təsvirə reaksiyasını şərhsiz təqdim edirik. Hörmətli tamaşaçılar, saatın əsas xəbər və idman mənzərəsi ilə tanış oldunuz. Salamat qalın.